Salam Əli. Salam, xoş gördük. Əli, sənə saçlı və saçsız futbolçulardan ibarət 11-lik adları çəkəcəm. İlk 11-liyi özün müəyyənləşdir. Ha, futbolçu adı mən 11-lik. Bəli. Buyur. Buffon yoxsa Barthez? Buffon. Maldini yoxsa Carlos? Maldini seçərdim. Cannavaro yoxsa Nesta? Nesta. Yapstam yoxsa Carles Puyol? Puyol. Ramos yoxsa Douglas Maicon? Ramos. Zidane yoxsa Modric? Modric də əfsanədir, Zidane. Pirlo yoxsa Cambiasso? Pirlo. Ronaldinho yoxsa Iniesta? Ronaldinho. Johan Cruyff yoxsa Arjen Robben? Ya açığı bu biraz çətin də mənada. Mən Robbenin oyununu görmüşəm, sevmişəm. Cruyff da futbol əfsanəsidir, inqilab gətirən bir adamdır. Mən Robben seçərdim amma. Ronaldo Nazario yoxsa Crespo? Ronaldo Nazario. Zlatan İbrahimovic yoxsa Thierry Henry? Thierry Henry. Çox sağ ol Əli, seçimlərinə Təşəkkür görə. Sağ ol.